Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Yaşıl Çıx verilişinin növbəti sayı ilə efir görüşünüzə gəlmişik. Bugün də həmişəki kimi yenə maraqlı məqamlara toxunacaq. Sürücüləri və piyadaları maraqlandıran bir sıra suallara birlikdə cavab tapacaq. Və ənənəvi olaraq bizim qonağımız Naxçıvan Muxtar Respublikası Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Ayaz İsmayılovdur. Ayaz müəllim, xoş gördük. Çox sağ olun, yaxınmalıyım, salamlayıram. Bütün tamaşaçılarımıza təhlükəsizə yol hazırlayıram. Ayaz müəllim, ümumiyyətlə, yol hərəkəti ilə bağlı hər il müxtəlif məqamların biz şahidi oluruq. Təbii ki, xüsusilə vurğulamaq istəyirəm ki, il ərzində onsuz da maarifləndirici tədbirlər kifayət qədər baş tutur. Yol hərəkətində pozuntulara da şahidlik edə bilirik və kifayət qədər nümunəvi məqamlar var müxtəlif respublikamızda və bu nümunəvi məqamlarla yanaşı həm də xüsusilə qeyd eləmək istəyirəm ki, Dövlət Yol Polisi İdarəsinin səyi nəticəsində demək olar ki, bugün müxtəlif respublikamızda yol nəqliyyat hadisələrinin sayı minimum səviyyədədir. Ümumiyyətlə, statistikadan öncə mən istəyirəm, ötən il Dövlət Yol Polisi üçün necə yadda qaldı? Ümumiyyətlə, 2021-ci il bu baxımdan necə əlamətlər olub, fikirlərinizi eşidək. Hər il olduğu kimi 2021-ci ildə də Dövlət Yol Polisi tərəfindən yol hərəkətinin nizamlanması istiqamətində, əhalinin rahat və təhlükəsiz hərəkətinin təmin olunması istiqamətində bir sıra tədbirlər işlənən tərəfimizdən həyata keçirilir. Belə tədbirlərdən öndə gələni maarifləndirici tədbirlərimizdir. Yəni bunları siz media nümayəndələrinin də şahidliyi ilə biz bu tədbirləri həyata keçiririk. Həm televiziyada, radioda olsun və yaxud da ki, mətbuatda müxtəlif yol hərəkət qaydaları mövzularında çıxışlar edirik. Və bunun üçün də təkcə Dövlət Yol Polisi İdarəsində yox, ümumiyyətlə, müxtəlif respublika üzrə çalışırıq ki, əhalimizi vaxtında məlumatlandıraq, bəzi müxtəlif təbəqələrə yol hərəkətində baş verən dəyişikliklərlə bağlı və yaxud da ki, onların hüquq və vəzifələri ilə bağlı müxtəlif məqamları onların diqqətinə çatdıraq. Məlumat üçün mən o statistikanı tamaşaçıların diqqətinə çatdırım. Yəni, əməkdaşlarımız tərəfindən 2021-ci ildə 32 dəfə televiziyada müxtəlif mövzularda, bu həm Yaşıl İşıq proqramında olsun, Günün Tələbi proqramında, Xəbərlər proqramında olsun, 11 dəfə radioda, yəni Naxçıvan Radiosunda, Təhlükəsiz Yol proqramında uğurlu həyata keçirilir, 31 dəfə dövrü mətbuatda müxtəlif məqalələr dərc olunubdur yol hərəkəti təhlükəsizliyi ilə bağlı, 209 dəfə ümumi təhsil məktəblərində, yəni burada həm ümumi təhsil tam orta məktəbləri, kollecilər olsun, universitet səviyyəsində biz çalışırıq ki, əhalinin müxtəlif yaş qrupları, xüsusilə gənclər və yeniyetlər arasında yol hərəkəti təhlükəsizliyi üzrə biz bazı məqamlara aydınlıq gətirək. 181 dəfə ictimaiyyət arasında, hətta yəni biz rayonlarda da gedib, əhali kəndlərdə də əhalinin kütləvi toplaşdığı yerlərdə onlarla müxtəlif deməli, yol hərəkəti qaydaları haqqında maarifləndirici tədbirlər aparırıq. 241 dəfə isə ictimaiyyət arasında maarifləndirici söhbətlərimizi davam etdiririk. Bilirsiniz, yəni Dövlət Yol Polisinin əsas vəzifələrindən biri də yenə qeyd edirəm ki, əhalinin maarifləndirilməsidir. Düzdür, əhalinin elə təbəqələri var ki, ümumiyyətlə yol hərəkəti haqqında qanundan xəbəri olmur. Xüsusilə piyadaların. Yəni biz velosipedçilər haqqında, piyadalar haqqında, sərnişinlər haqqında onlarla görüşlər keçiririk. Onların diqqətinə çatdırırıq ki, deməli, usqanın müxtəlif saatları olsun, qaranlıqda və yaxud da ki, gündüz və işıqlı vaxtında piyadaların hüquq və vəzifələri nələrdən ibarətdir? Küçə və yollardan təhlükəsiz keçmə necə olmalıdır? Eyni zamanda velosipedçilərlə bağlı bilirsiniz ki, kənd yerlərində olsun, istər şəhər yerlərində, rayon yerlərində olsun, velosipedçilərin yol hərəkət qaydalarını bilməməsi daha çox geniş yayılır. Yəni bütün bunların da keçirilməsinə yenə deyirəm, əsas məqsəd yol hərəkəti təhlükəsizliyinin təmin olunması və yol nəqliyyat hadisələrinin qarşısının alınmaqdan ibarətdir. Əziz müəllim, mən istəyirəm statistik göstəricilərinə nəzər salaq. Çünki siz vurğuladınız ki, ötən il ərzində kifayət qədər maarifləndirici tədbirlər həyata keçirilir. Amma buna baxmayaraq yenə də qəza statistikaları, belə deyək, mənfi statistikalar da var və bu statistikalar bilavasitə hətta bir neçəsi, böyük əksəriyyəti hətta mən deyərdim ki, piyadanın vurulması da nəticələnən var, ölümlə nəticələnən qəza hallarına da rast gəlmişik. Ümumiyyətlə, bu statistik məlumatlara da nəzər salaq. Əlbəttə, yaxmalım. Qeyd etdiyiniz kimi, yəni təəssüflə mən bunu qeyd eləmək istəyirəm ki, aparılan təbliğat işlərinə, görülən işlərə baxmayaraq, 2021-ci ildə də müəyyən sayda müxtəlif respublikamız ərazisində ölüm və xəsarətlə nəticələnən yol nəqliyyat hadisələri qeydə alınıbdır. Yəni bunlardan da qeyd edə bilərəm ki, deməli 21 yol nəqliyyat hadisəsi nəticəsində 22 nəfər həyatını itirib, 16 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıbdır. Və baş verən hadisələrin 61,9% piyadalarla bağlıdır. Yəni 13 piyada vurulması hadisəsi baş verib, bu nəticədə 11 piyada həyatını itiribdir. İkisi müxtəlif dərəcəli bədən xəsarətləri. Yəni bu statistikada onu deməyə əsas verir ki, hələ də piyadalar arasında yol hərəkət qaydalarını bilməyənlər və yaxud da ki, bilməyib
bilərik də əməl etməyənlər kifayət qədərdir. Düzdür, bu demək deyil ki, bizim bütün piyadalarımıza bu şamil olunur. Bugün yəni sizlərin iştirakı ilə də şəhərdə bir sorğu aparsaq, bir çəkiliş aparsaq, görəcəyik ki, kifayət qədər piyadalarımız işıqvorun qadağan edici siqnalında dayanıb gözləyir. Və yaxud da ki, nizamlanmayan piyada kesitlərindən, və yaxud da yeraltı və yerüstü piyada kesitlərinin istifadə edən kifayət qədər piyadalar var. Amma bununla yanaşı etməyənlərə də biz rast gəlirik. Ona görə də buradan bir daha piyadalarımıza səslənirəm ki, xüsusilə diqqətli olsunlar. Yalnız küçələr və yollarda hərəkət zamanı yalnız səkilərlə və yaxud da yolun çiyinli hərəkət etsinlər, qarşıdan qarşıya isə ancaq piyada kesitlərindən. Və sürücülərin də burada yol nəqliyyat hadisələrinin baş verməsində rolu böyükdür. Yəni sürücülərimiz əsasən nizamlanmayan piyada kesitlərində piyadalarla münasibəti burada mürəkkəb hal alır. Belə ki, bəzi piyadalarda belə bir fikir formalaşır ki, əgər nizamlanmayan piyada kesiti varsa, hərəkət üstünlüyü piyadanındır. Amma orada necə daxil olmaq haqqında fikirləşmir. Yəni bir daha televiziya vasitəsilə piyadaların diqqətini çatdırıram ki, düzdür, ora daxil olandan sonra hərəkət üstünlüyü verilir piyadaya. Amma piyada da ora daxil olmazdan əvvəl qanunvericiliyi onun üzərinə böyük bir məsuliyyət qoyur ki, piyada kesitinə daxil olmazdan əvvəl yaxınlaşmaqda olan nəqliyyat vasitələrinə qədər olan məsafəni, onların hərəkət sürətini və dəyərləndirməlidir və yolu keçməyin onun üçün təhlükəsiz olduğunu yəqin etməlidir. Yəni bu iki şərt ödəndiyi halda piyadalar təhlükəsiz keçə bilərlər. Eyni zamanda sürücülərimizin də üzərinə burada böyük bir məsuliyyət düşür ki, qanunvericilikdə də qeyd olunur ki, sürücü yol ardına və yaxud da ki, piyada kesitlərinə yaxınlaşan zaman sürətini maksimum həddə qədər azaltmalıdır ki, baş verə biləcək yol nəqliyyat hadisəsinin qarşısını alsın. Yəni göründüyü kimi burada qanunvericilik həm piyadaların, həm də sürücülərin üzərinə bir növ öhdəlik qoyur ki, bu hadisələrin qarşısı alınsın. Yəni hər ikisi paralel şəkildə aparılarsa, sürücü sürücü kimi öz hüquq və vəzifələrini bilib əməl edərsə, eyni zamanda piyada da öz hüquq və vəzifələrini bilib əməl edərsə, bu hadisələr də olmaz, kimsə həyatını itirməz, kimsə yaralanmaz. Təbii, birazdan ötən il ərzində baş verən qəzalardan birinə şahidlik edəcək. Yəni izləyicilərimiz də həmin görüntüləri izləmiş olacaqlar. Mən bir məqamı qeyd eləmək istəyirəm ki, bu günlərdə biz Naxçıvan şəhərində piyadaların istər işıqforda, istərsə də nizamlanmayan piyada zolaqlarının hərəkətini müşahidə etdik. Yəni bunu lentə aldıq. Həmin görüntülərdən də yeri gəldikcə təqdim edirik, izləyicilərimiz izləyirlər, amma bir məqamı diqqətinizə çatdırmaq istəyirəm ki, yəni həmin hallarda da biz yenə də neqativ məqamlara şahidlik elədik. Yəni piyada zolağından keçməyən piyadalar, yaxud da ehtiyatsız davranan sürücülər də var idi burada, amma hər bir halda ən çox piyadaların daha diqqətsiz olduğuna şahidlik etdik. Çünki sürücü istər-istəməz piyada zolağa daxil olan kimi ona yol verməyə çalışır. Bundan əlavə, piyadaların mobil telefonlardan istifadəsi, piyada zolağını keçərkən hətta sağa-sola baxmaması və sizin də biraz bundan öncə dediyiniz kimi yolun həqiqətində onun üçün keçməyə ideal olduğunu yəqin etdikdən sonra hərəkət etməməsi, yəni kifayət qədər nəticələrə gətirib çıxarır. Mən istəyirəm bir məqamı da deyək, biraz bundan öncə velosipedçilərdən söz açdınız. Bugün biz çəkilişimiz əsnasında müşahidə etdiyimiz bir məqam da var idi. Velosipedçilərin əksəriyyəti, demək olar ki, hamısı piyada zolağından istifadə eləməklə yolu keçirdilər. Halbuki siz daha yaxşı bilirsiniz, velosipedçi özü də bir yol hərəkəti iştirakçısıdır. Fikirlərinizi bu baxımdan öyrənmək istəyirik Ayaz müəllim. Əlbəttə, onu qeyd edim ki, düzdür, qış fəsli ilə əlaqədar velosipedçilərin sayında kifayət qədər azalma var. Yəni yay fəslində daha çox ciddi problem yaradır velosipedçilərin hərəkəti. Bəli, qeyd etdiyiniz kimi də velosipedçi yol hərəkətinin əsas iştirakçılarından biridir və onlar da qanunvericilikdə nəzərdə tutulmuş qaydada hərəkət etməlidir. Yəni velosipedçilər əgər velosiped zolağı varsa, o zolaqla, velosiped zolağı yoxdursa, yolun çiyini ilə və yaxud da səkilərlə piyadalara maneçilik törətməmək şərti ilə və yaxud da ki, yolun hərəkət hissəsində, sağ kənar hissəsində hərəkət etməlidirlər və əsas şərt ondan ibarətdir ki, digər sürücülər kimi yol nişanları da, yolun nişanlanma xətləridir və işıqforun siqnalları əməl etməlidirlər. Yəni bəzən mən də bunu özüm canlı şahidi olaram ki, velosipedçi gəlir, svetoforun qırmızı işığında sürücü dayanıb gözləyir, o velosipedi sürüb gedir. Elə bilir ki, sanki bu qırmızı işıq ona aid deyil. Yəni digər hərəkət iştirakçılarının necə qırmızı işıq hərəkəti qadağan edirsə, eyni zamanda velosipedçiyə də qadağan edir. Və sizin də qeyd etdiyiniz məqam odur ki, o piyada keçidlərində velosiped və yaxud da moped sürücülərinin hərəkəti qanunsuz şəkildə həyata keçirilir. Yəni o piyada keçidlərində onlar velosipeddən enərək velosipedi əlində
sürüb keçməlidirlər. Yəni yerdə velosipedini şanından yapışıb piyada kimi, yəni yerdə hərəkət edib yolu kestikdən sonra velosipedi əyləşib sonra da idarə etməlidirlər. Yoxsa velosipedçi velosipedin üzərində olub onu sürə-sürə oradan keçməsi qadağandır. Və bununla bağlı qanunvericilik velosipedçilərin üzərinə bir sıra cərimələr nəzərdə tutulub. Yəni inzibati xətalar məcəlləsinin 338-ci maddəsini açıb oxusaq görəcəyik ki, velosipedçilər yol nişanlarıdır, yolun nişanlanma xəttləri və yaxud da işıq horun siqnallarıdır. Eyni zamanda motor təbilqədən istifadə etmədiyinə görə artıq onlara 40 manat miqdarında cərimə nəzərdə tutulur. Yəni təəssüf hissi ilə qeyd edirəm ki, bizdə əhalinin əksər hissəsi velosipedə dırnaq arası baxırıq. Yəni velosiped də qeyd edirəm ki, bir nəqliyyat vasitəsidir. Yəni digər nəqliyyat vasitələri kimi onlar da yol hərəkəti qaydalarına tabedirlər və onlara şərtsiz əməl etməlidirlər. Bir də vasitə iştirakçıdırlar. Yəni hər kəs iştirakçıdır. Əgər yola çıxmısansa bu yolda hərəkət iştirakçısısan və öz məsuliyyətini dərk etməlisən. Azərbaycan bir qəza görüntüsü izləyirik. Bu diaqnostika mərkəzinin qarşısıdır. Nizamlanmayan piyada zolağında piyada hərəkət edir və bu vaxt avtomobil, yəni sürücünün diqqətsizliyindən belə bir qəza baş verir. Bu qəzanın səbəblərindən danışaq. Mən saxladım görüntünü. Buyurun. Ümumiyyətlə videoda bəlli olur ki, sutkanın qaranlıq saatlarına yaxın saatdır. Yəni belə deyək, alatoranlıqdır avtomobillərin xarici işıq cihazlarına istifadə ediblər. Yəni burada belə deyək ki, sürücü məsuliyyətsizliyi daha çılpaq şəkildə özünü biruzə verir. Artıq nizamlanmayan piyada keçididir. Piyada keçisində həmin piyada hərəkət edir. Bir neçə avtomobil saxlayır, həmin piyadanı buraxır. Amma yaxınlaşmaqda olan digər avtomobil indi ehtiyatsızlıqdanmı və yaxud da ki, başını telefona mı qarışdırıb və yaxud da ki, nəsə hansı səbəbdən deyə bilmərəm, artıq piyada keçisində hərəkət edən piyadanı görmür və nəticədə bu qəza baş verir. Bilirsiniz, mən ümumiyyətlə qəzaları şərh edərkən burada düzdür, indi bu qəzalar olub keçibdir. İndi burada hüquqi qiymət verilibdir. Yəni bu artıq istintaqın işidir, müstəntiq təhqiqatçıların işidir. Sadəcə mən onu həmişə sürücülərə və piyadalara deyirəm ki, mümkün qədər diqqətli olun. Sürücülərə deyirəm ki, özünüzü piyadalardan qoruyun. Piyadaya da eyni zamanda deyirəm ki, özünüzü sürücülərdən qoruyun. Yəni bayaq da dediyim kimi, mümkün qədər çalışmaq lazımdır ki, bu hadisələr baş verməsin. Amma sürücülərin diqqətinə burada bir nüansı da çatdırıram ki, piyada yol hərəkəti qaydasını bilməyə bilər. Yəni bugünkü gündə belə deyək ki, heç bir piyada gedib yol hərəkəti haqqında qanunun 40-cı maddəsini oxumur ki, mənim vəzifələrim nələrdən ibarətdir. Çünki piyadanın elə bir vəsiqəsi olmur ki, biz onun küçə və yollarda hərəkətinə qadağa qoyaq. Yəni yaşından asılı olmayaraq o küçə və yollarda sərbəst hərəkət edə bilər. Amma sürücü iddia edə bilməz ki, mən qaydalara bilmirəm. Yəni sürücünün sürücü peşəsinə yiyələnməzdən əvvəl o müvafiq qaydada belə deyək ki, xəstəxanadan sağlamlıq kağızı alır, müvafiq kurs keçir, imtahanlar verir, ondan sonra sürücülük vəsiqəsini əldə edir. Yəni sizdə sürücülük vəsiqəsi varsa, bu o deməkdir ki, siz tam sağlamsınız. Deməli yaxşı görürsüz, yaxşı eşidirsiniz. Bütün deməli sizdə olan bütün sağlamlıq dərəcələri yerindədir və yol hərəkət qaydalarını bilirsiniz. Ona görə də sürücülər fikirləşməlidir ki, hətta ola bilsin ki, o səs siqnalı verər, piyada eşitməsin. Bəlkə də yaxınlaşan piyada fiziki qüsurlu insandır, eşitmir, yaxşı görmür, az yaşlıdır, qocadır. Yəni bugün piyada yol hərəkətinin ən zəif iştirakçısıdır və sürücülərimiz də bu zəif iştirakçıları təhlükəyə məruz qoymamalıdırlar. Bir sözlə, əgər nizamlanmayan piyada keçidində hərəkət edən piyada varsa, sürücü avtomobili saxlayıb ona yol verməlidir. Əks təqdirdə, deməli, həmin sürücü inzibati xətalar məcəlləsinin 330.0.1-ci maddəsinə görə 50 manat miqdarında cərimə olunur. Kaş cərimə ilə yaxasını qurtarsa. İndi görürsünüz, adi hərəkət edən piyadaya yol vermədiyinə görə belə bir hadisə baş verir, piyada müxtəlif dərəcəli bədən xəsarəti alır. İki istiqamətli yoldur bu yol və sağa və sola demək 3 zolaq var. Yəni 6 zolaq var ümumiyyətlə yolda. Bir istiqamətdən digərinə keçmək biraz zaman alır. Yəni biz məsələn aydı bu görüntüdəki şəxsi müşahidə etsək görərik ki, təxminən bir 20 saniyəyə o keçidi tamamlayır. Və bir digər tərəfdə, məsələn sağ tərəfdə olarkən soldakı sürücünün yəni gözləməməlidir təbii ki. O digər tərəfə daxil olanda artıq o da siz biraz onu yəqin etməli. Yəni qanun vericilikdə tələb var ki, əgər deməli sürücünün sonrakı hərəkəti piyadanın hərəkət sürətini və hərəkət istiqamətini dəyişməyə məcbur etməyəcəksə, onun gözləməsinə də ehtiyacı yoxdur. Yəni bu da artıq yaxınlaşan biz avtomobilə fikir verir ki, piyada onun tam qarşısındadır. Sürücünün başı qarışıq olub, sutkanın alatoranlıq vaxtı olduğundan yəqin ki, sürücü ehtiyatsızlığından həmin piyada vaxtında aşırılanmayıb ki, bu hadisə də baş verib.
Düzdür, qış fəslini yaşayırıq, əziz müəllim. Və qış fəslində, yəni bu yol əgər buzlu olsaydı, tamam başqa bir mənzərənin şahidi ola bilərdi. Yəni, həm də piyada ilə rahat şəkildə hərəkət etməyəcəkdi. Əlbəttə, bu yaxınlarda biz havanın deməli qarlı olması səbəbindən biz Naxçıvan televiziyasında da bir verilişimiz oldu. Orada da mən bazı fikirlər səslandırdım ki, həm sürücülərə, həm piyadalara görə ki, yolların buz bağlama ehtimalı daha yüksəkdir. Ola bilsin, qar yağmasın, amma gecələr hava dumanlı, çənli olması üzvatından səhər saatlarında yolların buz bağlama ehtimalı var. Sürüşkən olur, eyni zamanda dumanlı, çənli olur. Ona görə də sürücülərimiz diqqətli olmalıdır. Xüsusilə idarə etdiyi nəqliyyat vasitələrində rezin şinlərin tətbiqinə fikir verməlidirlər. Və piyadalarımıza da səsləndim ki, piyadalar bu zaman xüsusilə diqqətli olsunlar, ən azından yol boş olanda keçməyə çalışsınlar. Çünki normal quru hava şəraitində, təkrardan qeyd edim ki, avtomobili 1-2 metr məsafədə durdurmaq mümkündürsə, qarlı və yaxud da buzlu hava şəraitində bunun sürüşmə ehtimalı var. Ola bilsin ki, sürücü əyləzi vurar, avtomobil sürüşər, sürüşmə nəticəsində idarəni itirər, gəlib piyadana vura bilər. Eyni zamanda, bayaq sizin də qeyd etdiyiniz kimi, bəzi piyadalar piyada keçidlərində hərəkət edərkən mobil telefondan, qulaqçıqlardan istifadə edirlər. Bu da onların diqqətinin dağılmasına gətirib çıxardır və bu qəzalar baş verir. Ona görə də piyadalarımıza xüsusilə diqqətli olmalarını arzulayırıq. Nəinki yolun hərəkət hissəsində, hətta yoldan kənarda da avtomobil gözləyərkən və yaxud da ki, dayanarkən fikirləri ətrafda olsun. Belə də heç uzağa getməyək. Piyada yolun hərəkət hissəsindən kənarda avtomobili gözləyir. Tutalım ki, başını telefona qarışdırıbdır. Bu zaman ondan 5 metr, 10 metr aralıqda iki avtomobilin toqquşması nəticəsində avtomobillərdən bir istiqamətini dəyişib gəlib həmin piyadanı vura bilər. Yəni diqqətsizlikdən. Burada düzdür, piyadanın heç bir günahı olmayacaq. Amma piyada ətrafını nəzərdə saxlasa, hadisədən sağa sola müəyyən manevrləri mənə yayına bilər. Bu nöqtəyə nəzərdən, yenə deyirəm, yol hərəkəti qaydalarının əhəmiyyətini biz sıfır endirməyək. Bu, hər yaşda hər birimizə vacib olan əsas əməllərdən biridir və hər kəs də bunlara şəxsiz əməl edilməlidir ki, küçə yollarımızda bu hadisələr olmaz. Yəni, bir sözlə, yolun heç bir tərəfi təhlükəsiz deyil. Yəni, heç kim burada təhlükədən sığortalanmayıbdır. Yəni, istər səki ilə gedərkən, istər bəzən hətta biraz bundan öncə dedim mən, keçir tam ortada, xəttin ortasında, yəni qoşa xətt deyirik buna, xəttin ortasında dayanır, düşünür ki, burada ona heç bir avtomobil vura bilməz. Aynı bir diqqətsizlik xəttdir, ora hər hansı bir maneə deyil. Yəni, hər hansı bir diqqətsizlik piyadanın vurulması ilə nəticələnən qəzaya səbəb ola bilər. Əzmə, bir görüntü də var. Bu görüntüyə də baxaq. Cümə məcidinin qarşısıdır. Piyada zolağına yaxın yerdə qəza baş verib. Diqqət yetirirsinizmi? Belə bir qəza baş verib. Piyada zolağına təxminən 15 metr məsafədə baş verib bu qəza və bu qəzanın baş verməsi əslində həm də görürsünüz, yəni diqqətsizlik nəticəsidir. Burada piyada yolu keçir, amma yenə bir diqqətsiz şəkildə keçir və düzgün olmayan yerdən hərəkət edir. Bu hadisə ilə bağlı fikirlərinizi öyrənmək maraqlı olar. Yenə baxaq da gecə saatlarıdır, yəni gecə saat qeyd etdiyiniz kimi, deməli, bu keçən iki piyadadan təqribən 10-15 metr aralda nizamlanmayan piyada keçidi var və həmin yerdən də 3 piyada keçir. Yəni, belə deyək ki, piyadaların burada məsuliyyətsizliyi ondan ibarətdir ki, piyada keçidlərindən istifadə etmirlər. Amma indi sürücülər də burada indi diqqətli olmalıdır, avtomobili yüksək sürətlə idarə etməsinlər. Yəni, sürət də burada öz sözünü deyil. Bildiyimiz kimi, yaşayış məntəqəsi daxilində icazə verilən maksimum hərəkət sürəti əgər başqa nişanlarla nizamlanmırsa 60 km/saatdir. Xüsusilə gecə saatlarında sürücülərin görmə məsafəsi aşağı düşür. Yəni, sürücü günü saatlarında deyək ki, 300, 400, 200 və yaxud da metr məsafəni görə bilirsə, gecə saatlarında bu 30-40-50 metr məsafəyə qədər enir. Ona görə də sürücü maksimum dərəcədə çalışmalıdır ki, xüsusilə şəhər daxilində yol ayrıclarına yaxınlaşan zaman, yenə bayaqçı sözümə qayıdıram ki, hərəkət sürətini minimuma endirməlidir. Yəni, minimuma endirsə və piyadalarımız da özləri, öz məsuliyyətlərini hiss eləsələr ki, piyada keçidi ola-ola, mən niyə ondan kənardan keçim, bu hadisələr baş verməyir. Sürücü mədəniyyəti də öz sözünü deyir, piyada mədəniyyəti öz sözünü deyir. Biz ümumiyyətlə, hər iki halda çalışırıq ki, piyada mədəniyyətinin yüksəldilməsində, sürücü mədəniyyətinin yüksəldilməsində, yəni bunlar da ümumi mədəniyyətin bir növüdür. Bir sözlə, yol hərəkəti mədəniyyətinin yüksəldilməsi üçün, deməli, bu yol hərəkəti iştirakçıları arasında apardığımız təbliğat işlərində çalışırıq ki, öz sözümüzü onlara çatdıraq ki, bu qəzaların baş vermə səbəbi insan faktorudur. Yəni, hansı qəzaya baxsaq, insanların günah uzbatından. İstər sürücü olsun, velosipedçi olsun, piyada olsun. Yəni, əvvəl-axır, yenə
hərlənib gəlib insan faktorunun üzərində dayanacaqdır. Ona görə də insanlarımızın məsuliyyətsizliyi nəticəsində bu hadisələr baş verir ki, indi düzdür, mən yenə deyirəm, bu hadisələrin də hüquqi qiyməti mən vermirəm, mən sadəcə hadisələrin baş vermə səbəblərini, ümumi mexanizmlərinə toxunuram ki, sürücülərimiz bu hərəkətlərə diqqət yetirsələr, piyadalarımız bu hərəkətlərə diqqət yetirsələr, bu hadisələr də baş verməz. Doğrudan da, yəni biz görüntülərə baxdıqda, yəni təxminən yəqin etmək olar ki, burada əgər piyadanın günahı varsa, demək ki, sürücünün də günahı var. Yəni o, mən düşünürəm ki, piyada zolağı ilə belə hərəkət etsəydi, yenə də həmin qəza qaçılmaz ola bilərdi. Yəni nəticə etibarilə bəzən avtomobili çoxumuz, yəni əksəriyyətimiz çox güvənərək idarə edirik və hər bir halda bu texnikadır və istənilən halda əyləc tutmaya bilər, əyləc nasazlıq bəli, balaca bir nasazlıq avtomobildə baş verə bilər və yaxud da ki, hər hansı bir qırılma baş verə bilər. O demək deyil ki, heç kim qazadan, az deyirəm ki, sığortalanmayıbdır. Yəni, qazanın baş vermə riski yüksəkdir. Yəni, yol kənarında dayanan hər hansı bir maniyyə təhlükəyə çevrilmə şansı çox yüksəkdir. Yəni, yolun kənarında bir insan dayanıbsa, sən bu insanı görürsənsə, bu artıq sənin üçün potensial maniyyədir. Bu maniyyə də hər bir halda təhlükə çevrilə bilər. Yəni, bunlara diqqət yetirmək lazımdır ki, vaxt baş verə biləcək ki, yol nəqliyyat hadisəsinin qarşısını ala bilək və ağırlıq dərəcəsinin aşağı salınması istiqamətində çalışmaq lazımdır. Yəni, mən həmişə qeyd edirəm ki, sürət bizim yol nəqliyyat hadisələrində bir nömrəli düşmənimizdir. Yəni, sürət nə qədər yüksək olarsa, baş verə biləcək ki, yol nəqliyyat hadisəsinin ağırlıq dərəcəsi bir o qədər yüksək olur. Ona görə də sürücülərimiz birinci sürət həddinə diqqət mərkəzində saxlamalıdır. Və xüsusən də son günlərdə ən çox müşahidə edirik dumanlı hava şəraitini, hətta yağıntılı hava şəraitini. Bəzən bu yaxın günlərdə siz də şahid oldunuz. Yağış yağdı və yağışdan sonra havanın nisbətən mülayim olacağını düşündü vətəndaşların əksəriyyəti. Səhər-səhər artıq yer buz idi. Yəni düzdür, müxtəlif ölkəmizdə, xüsusən də Naxçıvan şəhərində yolların təmizlənməsi və digər işlər lazımınca zamanında həyata keçirilir. Amma sürücünün artıq məsafəni yəqinləşdirməsi, mənim avtomobilim bu yolda hərəkət edə bilərmi sualını özünə verməsi bilavasitə az da olsa sığortalayır, amma tam sığortalanmır Ayaz müəllim. Bu hər halda bu fikrimdən razı olarsınız siz. Bu duman faralarından bağlı bir məsələyə toxunmaq istəyirəm. Yadıma yaxşı saldınız. Bilirsiniz, dumanlı hava şəraitində, yəni hava iqlim şəraitindən asılı olaraq, yəni dumandır, yağışdır, qardır, belə hansı hava şəraitində əgər yolun 300 metrdən az məsafəsi görünürsə, bu məhdudiyyətli görünmə termini adlanır. Və məhdudiyyətli görünmə termini də sürücü xarici işıq cihazlarını yandırmalıdır. Və yaxud da ki, alatoranlıqda. Bəzən rast gəlirik ki, sürücü deyir ki, hava qaralsa da mən yolu görürəm, mən işığımı niyə yandırım. Və burada bilirsiniz, bir tendensiya formalaşır. Yol işləri haqqında qanunun 73-cü maddəsində həmin sürücülərin diqqətini çatdırım ki, orada qeyd olunur ki, hərəkətdə olan maniyəni göstərmək üçün sürücü xarici işıq cihazlarını istifadə etməlidir. O işıq cihazı tək sizin üçün deyil ki, siz yolu görürsünüz. Siz onu yandırmalısınız ki, qarşıdan gələn nəqliyyat vasitələri sizi vaxtında görə bilsin. Yəni, hava qaralmağa başladısa, mütləq işıqlar yandırılmalıdır. Duman faraları isə ancaq dumanlı hava şəraitində, yəni yaşayış məntəqəsində kənarda və yaxud da yaşayış məntəqəsində hava dumandırsa, bu həm müstəqil şəkildə işlədə bilərlər, həm də faranın yaxın və uzaq işıqları ilə birlikdə. Amma yaşayış məntəqəsi daxilində xarici süni işıqlanma yoxdursa, ancaq faranın yaxın və uzaq işıqları ilə birlikdə istifadə edə bilərlər. Yəni, müstəqil şəkildə istifadə edə bilməzlər. Əfsuslar olsun ki, bəzi hallarda sürücülərimiz xarici işıq cihazlarının təyinatı üzrə istifadə etmirlər. Bəzən mənalarını bilmirlər, bəzən də ümumiyyətlə istifadə edə bilmirlər. Yəni, hər bir halda, əgər yenə deyirəm, yaşayış məntəqəsi daxilində süni işıqlanma varsa, uzaq işıqlardan istifadə etmək qadağandır. Bu ətrafdakı sürücülərin və yaxud da ki, piyadaların gözünün qamaşmasına səbəb olur, nəticədə yol nəqliyyat hadisəsi baş verir. Bəzən adi dönmə işıq göstəricisinin siqnalının verilməməsi, sürücülər bəzən deyir ki, buna balaca bir səhvdir, buna nə ehtiyac var, bunun nəticəsi nə ola bilər? Yəni, adi bir balaca bir səhv qarşı salınmaz ağır yol nəqliyyat hadisəsinə gətirib çıxarır. Nə də ölümə nəticələr. Əlbəttə, yəni, avtomobilə belə deyirəm də, təhlükə mənbəyidir. Dəmir parçasıdır, təhlükə mənbəyidir. Onu təhlükə mənbəyindən uzaqlaşdırmaq üçün, yenə deyirəm, yeganə şərt qaydalar çərçivəsidir, qaydalara əməl etməliyik. Əlbəttə, yəni hər kəs bu qaydalara ciddi şəkildə əməl edərsə, hər bir halda heç bir problemlə də biz rastlaşmarlıq əzməyim. Siz elə duman faralarından söhbət açdınız. Bəzən duman farası olmayan sürücülər onun yerinə uzaq vuran işıqlardan istifadə edirlər və bu da bilavasitə qəza şəraiti yaradır. Çünki uzaq vuran işıqlar qismən yuxarını hədəf aldığına görə artıq duman sənə divar kimi görünə bilir və bu zamanda
digər qəza hallarına biz duman faraları avtomobilin fikir vermişsə ən aşağı hissəsində quraşdır ki, dumanı yarma qabiliyyəti onlarda daha güclüdür. İndi elə avtomobillər var ki, zavod istehsalında onlara duman faraları nəzərdə tutulmur. Düzdür, müasir avtomobillərin hər birində var, amma köyün avtomobillərin bazılarında nəzərdə tutulmuyordu. Bu demək deyək ki, sürücü burada yaxın işıqlardan istifadəsi daha məqsəd uyğundur ki, digər sürücülərə qarşı belə deyək ki, hər hansı bir təhlükə yaratmasın. Eyni zamanda fürsətdən istifadə edərək sürücülərin diqqətini çatdırım ki, bəzən o qadağan olunmuş işıqlardan istifadə edir bəzi sürücülər. Düzdür, bunlara qarşı bizim reydlərimiz davam etdirilir. Həmin işıqlar nəqliyyat vasitəsinin sürücüləri cərimə olunur, fayaqda ki, həmin işıqlar sökülür. Hər bir halda qadağan qanunla tətbiqinə icazə verilməyən ksenon lampalardır, digər xarici işıq cihazlardır, onların tətbiqinə icazə verilmir. Bu, yenə qeyd edirəm ki, avtomobildə olan bəziləri aparıb küstər üsullarla hər hansı bir ustanın yanında müəyyən quraşdırmalar aparıb qoşurlar, avtomobilin təhlükəsinə zəmanət vermir. Alışıb yanma ehtimalı yüksək olur avtomobildə, eyni zamanda digər hərəkət iştirakçıları arasında potensial təhlükədir ki, bayaq da qeyd etdiyim kimi gözlərinin qamaşması həmin məsələyə gətirib çıxardır. Bugün bizim əsas mövzularımızdan biri ötən ilin nəticələrini müzakirə etmək idi və yəni baxanda Muxtar Respublika ərazisinə görə qəza yaxud da ki, digər pis hal müşahidə olunması minimal dərəcədədir və bu əslində bir uğur sayıla bilər. Arzu edirik ki, 2022-ci il bu baxımdan daha uğurlu olsun, daha az nəqliyyat hadisələrinə şahidlik eləyə biz və biz də yəni sizinlə birlikdə əlimizdən gələni etməyə çalışırıq ki, insanlar daha yaxşı şəkildə maariflənsinlər və mən bu yolda sizə uğurlar arzu edirəm. Təbii ki, hər bir kəs yol hərəkəti iştirakçısı, əgər öz məsuliyyətini dərk edərsə, artıq biz hər hansı bir belə bu şəkildə qəzanı müzakirə etməyəcəyik, hər hansı bir qəzadan danışmayacağıq və hər kəs də sağ-salamat mənzil başına çata biləcək. Əziz müəllim, mən sizə minnətdarlığımı bildirirəm, uğurlar arzu edirəm. Sizə çox sağ olun ki, həm də verilişimizdə iştirak etdiniz, fikirlərinizi bizimlə bölüşdünüz. Çox sağ olun, mən təşəkkür edirəm və sizin sözünüzə qüvvət onu demək istəyirəm ki, bəli, çalışacağıq ki, 2022-ci ildə də bizim maarifləndirici tədbirlərimizdə geniş yer verək. Bilirsiniz ki, mütəxəssislərin bu işə cəlb olunması bizim bütün maarifləndirici tədbirlərimizdə müstəqil ekspert kimi bilirsiniz, eşəmalımı dəvət edirik. Bir daha bütün hərəkət iştirakçılarına təhlükəsiz yol arzu edirəm və arzu edirəm ki, bu qeyd etdiyimiz məqamlardan yəqin ki, hamımız biz dərs çıxadarıq, yol hərəkəti qaydalarının ciddiliyinə daha da ciddi yanaşaq ki, bu hadisələr baş verməsin. Evet. Uğurlar arzulayıram, hər birinə təhlükəsiz yol arzulayıram. Minnətdaram. Bax belə, dəyərli tamaşaçılar, Yaşıl Işığı verilişinin növbəti sayının sonuna gəlib çatdıq. Müxtəlif məqamlara toxunduq, bəzi qəzaların real şahidi oldunuz və təbii ki, belə halların baş verməməsi üçün hər kəsdə məsuliyyət var və hər kəs öz məsuliyyətini dərk eləyərsə, biz də növbəti verilişlərimizdə məhz qəza hallarından ümumiyyətlə danışmalıyıq. Hamınıza yaşıl ışıq arzusu ilə sizdən ayrılırıq. Sağ olun, sağlıqla qalın.